Dərsə gedəndən davam edirik. Bizə deyir ki, pentan, 2-metilbutan prosesi necə adlandırılır? Baxın, pentan dediyimiz də alkandır, 2-metilbutan dediyimiz də alkandır və burdan başqa bir məhsul alınmır. Sadəcə quruluşu dəyişir. Bu prosesə deyirlər izomerləşmə. Yəni A variantı. Həmçinin e, digər məsələləri yox, digər məsələdə başqa bir şeydir. Pentan alkandır, penten alken alınır. Baxın, pentan alkan dediyimiz budur. CnH2n Plus +2. Busa alkendir. Onun formulusa CNH2N-dir. Deməli burdan əlavə bir hidrogen də çıxıb. Bu hidrogenin ayrılması prosesinə nə deyirlər? Dehidrogenləşmə. Yəni B variantında göstərildikmi. 21-ci sual baxırıq. Hansı reaksiyada əsasən cisə karbon atomlarının sayı artır? Dəgər şəraitdə əsasən cisdə karbon atomlarının sayı vürs reaksiyasında artır. Vürs reaksiyası nədir? Monohalogenid alkanın üzərinə natrium gəlmək. Monohalogenid alkan yəni nədir? Alkan Bir dənə içərisində halogen var, yəni xlor, flor, brom, yod və s. Bir dənə hal, deməli halogen var alkan içərisində üstünə natrium gəlmişdi. Yəni baxın bu gördüyünüz monohalogen alkan üstünə deməli gələndə natrium aldı. İndi necə oldu bu? Baxın C4H9 xlor idi. Natrium xloru götürür. Alınır C4H9, bir də onun güzgüdə kəçir. Yəni yenə C4H9 üstünə gəlir am natrium xlor. Sadəcə burada belə bir şeydir. İndi bunların içini toplasaq nə olar? C8H18. Fikir verdirsə əsas zəncirdə 4 yox, 8 karbon atomu alındı. 22-ci suala baxaq. Xüsusi reaksiya içində əsasən də karbon atomları varsaardı, yenə də monohalogen alkan üstünə gələvi olmalıdır. Düzgün cavabımız olacaq C variantı. Baxın, bir dənə brom var, yəni halogen var və natrium gəlib, qələvi gəlib üstünə. Şəraitlər bəzən bununla qarışdırırlar. Bu natrium hidroksiddir ya. Natrium deyil ki, mən natrium hidroksid deməmişəm ki, natrium demişəm. Və ya hətta bu gördüyünüz monohalogen alkan deyil ki, nə olsun üstünə natrium gəlib. Mənə monohalogen, yəni bir dənə halogeni olan alkan atomu lazımdır. 23-ə baxırıq, vür reaksiya üçün nə doğrudur? Karbonun oksidləşmə dərəcəsi dəyişir, təbii ki, dəyişir. Bütün alkanları almaq olar, yox, metanı almaq olmaz. Bax, bu maddəni almaq olmaz. Birləşmə reaksisi xeyr, birləşmə reaksisi deildi. Karbon zənciri uzanmır, xeyr, uzanır. Yalnız qazanda o akmamır, xeyr, bəlkə dana bilər, maya alınır, qaz alınır, hamsı alınır. Bir dənə metanla başqa. Deməli, düzgün cavabımız A variantıdır. Karbon oksidişmədirsə azalırdı. 24-cü suala baxırıq. 10 litr karbon dioksid almaq üçün neçə litr etan yandırmaq lazımdır? Etan dediyimiz budur: C2H6. Üzərinə gələcəm bunun. Oksigen alınacaq, karbon qazı və su məsəcə karbon qazını yazıram. Dəyərlər, yadınızda qalsın ki, alkanlardakı karbonun indeksi əmələ gələn karbon qazının önünə keçir. Yəni 1 mol e, və ya da 1 litr də demək olar buna. Etanın yanmasından 2 litr və ya 2 mol deyək buna. 2 mol nə alınə bilər, dəyərlər? Karbon qazı alınə bilər. Baxın, e, etanın ikisini karbon qazının önünə keçirdik. Və də bizə bir 10 litr almaq üçün 10 litr almaq üçün nə qədər lazımdır? x x də bərabər olacaq 2 dəfə az, yəni 5 litr lazımdır. Ona görə 24-də düzgün cavab oldu A variantı. Sonra 25-ci suala baxırıq. 1.5 mol butanın tam yanmasından neçə litr karbon dioksid alınmışdır? Butan necədir? C4H10-dur. Az əvvəl nə dedim? Alınan karbon qazı necə məna olacaq? Mol sayı karbonun indeksidir. Alkandakı karbonun indeksi karbon qazının önünə keçir. Yəni belə çıxır ki, 1 molundan 4 mol alır. İndi bizə deyir, bəs 1.5 moldan x x də bərabər olacaq 6. İndi bu 6 moldur. Mənə deyir neçə litr ayrılar. İndi 6 molu da nə edəyik? Litrə çevirək. Əgər 1 mol 22.4 litrdirsə, o zaman 6 mol neçə litrdir? Buna bir y deyək. Y də bərabər olacaq 6-nı vuracağıq 22.4-ə ilə izə dəvamındadır. 134.4. 26-cı suala baxırıq. Hansı reaksiya doğru deyil deyir bizə? Deyirlər, baxın, alkanların 1080°C temperaturda karbon vidrocəmə gətirməsi doğrudur. Onu götürənmərəm. Baxın, mənə doğru deyil deyir. Sonra metanın 1500°C-ə aşağı şişəməyə gətirməsi doğrudur. Götürə bilmərəm. Sonra alkanların 55600°C temperaturda alken və hidrogenə çevrilməsi doğrudur. Götürənmərəm. Sonra dahaısı, metanın katalitik oksidləşməsə səciəsində form aldehid alınması və sualınmasına götürə bilmərəm bu doğru reaksiya da amma e, metanın suyun təsirindən sirkə turşusu əmələ gətirməsi reaksiyası və hidrogen əmələ gətirməsi yanlışdır. Bu əslində karbon qazı və hidrogen olmalı idi. Ona görə də düzgün cavabımız bu olacaq. Yəni bu cavab yanlış cavabdır. Sonra molekulda ən sayda karbon atomu olan 5 mol alkanın tam yanmasından neçə mol su alınır? Normalda dəyərlər baxın belə bir şeydir. CnH2n+2 Amala gələn suda n+1 mol su idi. Yəni biz nə gördük? Hər 1 mol alkanın yanmasından n+1 mol su alınardı. Mənə deyin, bəs 5 molun yanmasından nə qədər alınar x alınar? X-ə bərabər olacaq 5-i vuracağam n+1-ə. Olacaq 5n+5. Yəni düzgün cavabımız 27 olacaq D variantı. 28-ə baxırıq. 2 mol heksan tam yandıqda neçə mol su alınır? Deyərlər, deməli heksan C6H 14'tü. Bu yananda alınan su molekülü n plus 1 kadar su almalıydı. n'in değerinde 6 dayanırdı. Yani e, 7 molekül su alınır. Bakın 1 mol heksandan 7 mol su alınır. Bize değil. Bəs 2 mol olsaydı eksanımız ne kadar su alınırdı? Buna bir x diye. X de beraber olacak. 14 yani S varyantı. Keçəy növbəti sualımıza, dəyərli, hörmətli, möhtəşəm şagirdlər, 29-cu sual. 2 mol oktan tam yandıqda neçə mol karbon qazı alınır? Oktan, okta, neçə deməkdir, dəyərli şagirdlər? 8 deməkdir. C8H18. Almam e, karbon, neçə mol karbondur? Oxsalma. Alınan karbon qazı CO2-dir. Hər zaman nə dedim? E, alkanın indeksində olan, karbonun indeksində olan, karbonun indeksində olan ədəd karbon qazını, alınan karbon qazının önünə keçir. Yəni 8 mol. Qısası mən nə gördüm? 1 moldan 8 mol karbon qazı alınır. Mənə şərtdə deyilir, bəs 2 mol olsaydı oqdan neçə alınar? X. X bərabər olacaq 16, yəni A variantı. Keçək 30-cu suala. Bizə deyir ki, 2-5 dimetil heksan almaq üçün hansı birləşməyə natriumun təsir eləmək lazımdır? Dəyər şərtlər. Birinci bu maddəmiz necə maddə də oynaysaq, heksan olmalıdır. Heksa 6 deməkdir. Yəni 6 dən karbonu yan, yama yazdım bu şəkildə yazdım. 2,5 dimetil 2-ciyə və 5-ciyə metil qrupu birləşdirmişəm. Deməli nə olubdu? Baxın, burdan bu virus reaksiyası ilə alınmanı əks elətdir. Virus reaksiyasında da alkan nədir? Sanki 2 dənə bir-birinin güzdəki əksini bir-birinə birləşdiribsən. Baxın o demək idi. Yəni burada bu hissəni götürüb xalogenlə birləşdirməliyəm. Karbon, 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 karbon. Burada da bir dənə halogen deyək ki, xlor. Bitti. Mənim maddəm bu olmalıdır, dəyərlər. 3 dən karbon yan-yana, bir də xlor da yanında. Deməli, e, o da hansı maddəmizdir? Elə bu maddəmiz varmı? Bəli var. D variantına diqqətli ilə tutduq. Baxın görsünüz 3 dən karbon yan-yanadır, biz də aşağıdadır və halogen birləşib ona kənardan. Sonra gəldik 31-ci suala. Bizə deyir ki, 1 mol X maddəsi yan anda karbohidrogendir. Baxın, karbohidrogen deyəndə yəni nədir? CXHY. Bax bu maddədir yananda üstünə yarım oksigen. Nə alınıbdı? 4 mol karbon qazı alınıbdı. 4 CO2 üstünə yarım. Nə alınıb bu sonra? 5 mol su alınıbdı. 5 dənə H2O. Uşaqlar, baxım. Bir dənə diqqət eləyək. Bu tərəfdə nə qədər karbon var? 4 dənə karbon var. Nə qədər hidrogen var? 10 dənə hidrogen var. Deməli bu maddənin içində 4 karbon, 10 dənə hidrogen olmalıdır. Yəni düzgün cavabımız C4H10. Ə otuzun suala baxırıq. Şaxəxsiz quruluşlu C5H12 maddəsi. Nədir uşaqlar? Normal pentandır. Sorum karbohidrogendir. Formulu bu şəkildədir. N bərabər 5 olarsa nə olar? Baxın CHn+2-də n-in yerinə 5 qoysam C5H12 olar. Yəni B variantı. Propanın formulunu göstərin. C3H8. Hansı sterf maddələr yalnız karbon və hidrogendən ibarət olacaq? Bunların içindəki alkanlar yalnız karbon və hidrogenlərdən ibarətdir. 36-ya baxırıq. Hansı alkanın izomeri yoxdur? Dəyərlər: metan, etan və propanın heç bir izomeri yoxdur. Burada da etan göstərilibdi. 37. -di. Hansı karbohidrogenin izomeri var? 4-cü nümayəndədən başlayaraq artıq izomer var. Ona görə düzgün cavabımız B variantı olacaq. X maddəsini müəyyən edin 38dir bizə. Dərcayilər sağda və solda menyumuza baxaq. Bizim buraya qısamızda sağ tərəfdə olan nələr var? 4 dənə karbon var. Sonra nə var? 12 dənə hidrogen var. Sonra nə var? 14 dənə də nə var? Oksigen var. Oxdan sonra nə var? 6 dənə X var. 4 dənə karbon var. Karbon 4 vur 2, 8 dənə də nə var? Oksigen var. 8 dənə də oksigen var. Gəl be, karbonlar burdan islah edəyə keçsin. Deməli, oksigenlərdən də 14 dənə oksigen deyil, 8-i bu bir tərəfə keçsə, mənfoldu çıxıldı. Yəni 12 dənə H 14 dənə 8 çıxan bu, 6 dənə də oksigen. Var nəyin içində? 6x-in içində. Hər tərəfi x-ə ixtisar, 6-ya ixtisar aparsaq 1 1 2 qalır. Yəni x maddəsinin içində 2 dənə hidrogen var, 1 dənə də da oksigen var. Yəni maddəmiz H2O imiş. D variantı